Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur model Səmra Hüseynovadan haber var. Biri az haber verir ki, Səmra sosial şəbəkələrdə yenə də müzakirələrə səbəb olub. Belə ki, o sosial media hesabında yeni foto paylaşıb. Fotoda model çılpaq halda evanda paltar asarkən görüntülənib. Bunu görən qonşuları isə ondan polisə şikayet edib. Məşhur model Səmra Hüseynovadan haber var. Biri az haber verir ki, Səmra sosial şəbəkələrdə yenə də müzakirələrə səbəb olub. Belə ki, o sosial media hesabında yeni foto paylaşıb. Fotoda model çılpaq halda evanda paltar asarkən görüntülənib. Bunu görən qonşuları isə ondan polisə şikayet edib.